əzizdim mən, həcvanla bər ziyarətdim mən. Əz həcvanla ziyarət alın, həcvanla ziyarət deyilmək piyoz. Dəlxaşıyə, əşk şahınlə, pərvasdıdan hori mələqət napşıcam. Dəməşəm, bəriya bovariya vedəmi, dəhəm sonra xas horiya, yəcəl şərqdə dəğdər, xundə kərə damaradam. Daha sevmedi kendilerini. Kıdamıyla, vergeden kubriyla yarınan diyorsa, rasyal diyor gerekmeyi, mebenene bıcağını, xeybi gemine, çerhamelendi ruhi, çerhamelendi hufi, ben çalan, ve istihan, jiyanlamı, her yer, her yer, ve her ساعت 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 می‌مونم.